Emin, nə məsələdir bu? Yeşiklər nə məsələdir? Ev yəsi təcil olaraq evin satıb çıxıb gedir qazarda. Ona görə evin Aha. düz qoyur. Bura yataq otağıdır, da, Bura hə? yataq otağıdır. Bura yataq otağıdır, dəyərli izləyicilərimiz. Deməli, bura digər yataq otağıdır. Bəli. Bura isə hamam sanuzelidir. Emin müəllim görürsüz də, çıxardır da belə evlər satışa. Bura isə zalımızdır. Deməli, mətbəxi göstərmədik. Burada mətbəximizdir, dəyərli izləyicilərimiz. Mətbəx mebeli qalacaq, qaz peçi qalır, kombi qalır, reşotkalar quraşdırılıb. Bunların hamısını cəm şəklində fikirləşsəz, bugünkü gün hesablasaq, 4000 pul eləyir. Yəni 3500-4000 pul eləyir. Həyətyan sahəsinə rahatlıqla maşın daxil olur. Evimiz yerləşir Masazır qəsəbəsində, Zaur Həsənov küçəsində, asfaltdan cəmi asfaltdan 50 metr məsafədə. Evimizin çöl görünüşünü göstərəcəm. Bir dənə görsənməsə, bu da evimizin çöl görünüşüdür. Evimizin kamerası belə var. Bilmirəm indi kamera qalacaq ya yox. Ev yiyəsindən razılaşarsınız. Evimiz çox təcili satılır. Ev neçəyə satılır Emin? 58 milyar masası. 58.500-ə satılır. Evet. İndi mən sənə bir söz deyim. Bu ərazidə torpağın bir sotu neçəyədir? 25-30 mindir burada. 25-30 min. Evet. Ev 58.500-ə düşəndə bir sot elə bir şey torpağıdır. 25 min torpağa çıxsan 30 neçə minə tikmək olar bu evi? Qeyri-mümkündür. Qeyri-mümkündür. Ona görə də dəyərli izləyicilərimiz, tələssinlər Emin. Bəli, tələssinlər. Neçə günə satılacaq bu ev? Bir həftəyə satılmalıdır. Bir həftəyə bu ev satılacaq. Bir həftəyə kim bu şansı qaçırmadı, gəlib bu evi alacaq. Masazırın ən hündür ərazisindədir dəyərli izləyicilərimiz. Baxın, bir dənə dalandır, bir dənə bu dalan bu evə gəlir. Emin müəllim, evlərimizin satışı neçə mindən başlayır? 2 otaqlılar 43 mindən başlayıb, 3 otaqlılar isə 56 mindən. 43 mindən başlayan evlərdə 1-2 dənə qalıb, çox yoxdur. Az qalıb. Ha. Oldu Emin müəllim, çox sağ olun. Salamat. Təşəkkür.